Salam, axşam xeyir olsun dostlar. Hoş gördük sizi. Bugün bazar günüdür. 136.499 kişi ilə bu bazar günündə biz inşallah ötüşdürəcəyik. Mübarizəmiz davam edir. Mübarizəmizin əsas məqsədi xalqımızı, dövlətimizi heydərizmlə, indiki rejimdən xilas eləməkdir. Azərbaycandan normal qanun seçkilər əsasında xalq iradəsinə söykənən hakimiyyətin formalaşdırılmasıdır. Bu məqsədimizə çatmaq üçün biz müxtəlif taktiki xodlar və gedişlər eləyəcəyik. Bugünə qədər gəldiyimiz kimi müxtəlif mövzuları sizə təqdim eləməklə cəmiyyəti toparlamağa çalışacağıq. Amma nəzərə alaraq ki, bugün bazar günüdür. İstəmirəm bugün də sizi belə gərgin mövzularla başınızı qatam. Çalışaq ki, bir qədər siyasi mövzulardan uzaq olaq. Amma bugünkü verişimizin adından da gördüyünüz kimi, belədir adı bizim verişimiz əsas qayası, qızıl teşdə qan qusturulan millət. Bu nedənləri dəhşətli xalq intiqamı gözləyir. Dostlar, mən zaman-zaman son 20-30 ildə hakimiyyətə münasibətimi belə qurdum. Əvvəl çox böyük xətir hörmətinə, normal siyasi dildə müraciətlər elədim, xəbədalıqlar elədim. Təkliflər verdim, məsləhətlər elədim ki, bunu belə eləmək olmaz, onu eləmək olmaz, bunu belə etsəz daha yaxşı olar. Mən bütün bu mərhələləri şuurlu şəkildə, planlı şəkildə elədim ki, sonradan şəxs kimi mövqə ifadə eləyəndə deməsinlər ki, niyə belə? Ona görə ki, demişdi əvvəlcədən, 20 ildir sizi biz izah edirik, başa salırıq, üzləşdirən mamınızdan qandırmağa çalışırıq ki, bu yol yaxşı yol deyil, bu yol özünüzü də, milləti də katastrofa aparır. Yəqin artıq eşitmişsiniz, bilirsiniz, Prezident İlham Əliyevin arvadı Mehriban haqqında biədəb, çox belə əxlaqsız, əxlaqsız deyəndə layiq olduqları dildər onlara şey mahnı qoşulub, mahnılar yayılır və məndən də bir çox tamaşaçılar tələb elədilər, xarş elədilər ki, onu məsələ təqdim eləyim. Amma mən bunu etməyəcəm, dostlar, məndən inciməyin, lütfən. Bərbaşdan deyim ki, İlham Əliyev özü də, onun arvadı da xalqımıza qarşı törətdikləri cinayətlərə görə, hörmətsizliyə və tərbiyəsizliyə görə hər cür söyüşü təhqiri haqq eləyiblər. Amma mən Azərfirdim kanalını o səviyyəyə yendirə bilmərəm. Mehribanın ya İlham Əliyevin kütə söhüşlərindən söylülməsi ilə müşahidə olunan hər hansı bir musiqini mən buradan verməyindən xalqıma sizləri hörmətli etmiş olaram. Ona görə də məndən belə şey gözləməyin, lütfən. Dinləyin, paylaşın, öz hüququnuzdur. Ancaq mən onu heç bir vaxt yerləyirəm. Buradan efirdən verib xalqımı, əxlaqımı poza bilmərəm. Baxmayaraq ki, şəxsən mənim özümə qarşı bu ailənin etdikləri tərbiyyəsiz hərəkətlər, törətdikləri cinayətlər, günün günorta vaxtı 5 sentyabr 2020-ci ildə evimin dağıdılması, mülkümün dağıdılması, az yaşlı balalarıma, nəvələrimə vurulan psixoloji zərbələr, ziyanlar, onun nəticələri bu gün də davam edir o uşaqlarda. Mənə haq verir ki, İlham Əliyevi də söyüb təhqir eləyəm onun arvadının nəsil nəcəbətində. Amma biz onların səviyyəsində yenməli deyilik. Bunu xalq yazır, xalq yaradır, biri meyxana ilə söyü təhqir eləyir, biri qəsəl ilə, biri mahnı ilə, indi də başlayıblar mahnılar qoşmağa. Yəni deyirəm, bu hər birinizin hüququdur, lakin məndən belə bir şey gözləməyin. Baxmayaraq, yəni təkrar deyirəm, İlham Əliyev arvadı da hər cür təhqirə və söyüşə layiqdirlər. Onu özləri qazandılar. Baxın, biz Avropada hansı prezidentin, hansı baş nazirin özünün və qadının haqqında belə biədəb mahnılar qoşulur, belə biədəb çıxışlar edilir. Niyə? Mən eşitməmişəm. Mən eşitməmişəm. Hətta Paşinyan belə müharibədə məğlub olan bir dövlətin başçısı yenidən xalqı tərəfindən seçildi, sevildi, müdafiə edildi. Hətta onun haqqında belə bəzi Moskva döşərləri belə çobud ifadələri işləsə də onun ailəsi haqqında, qadın haqqında güldən ağır söz demirlər.
Dünyada bəlkə də yeganə prezident İlham Əliyevdir ki, xalq onu seçməsə də, o tutduğu vəzifə prezident vəzifəsi deyəmən, ona prezident deyirəm. Yeganə adam İlham Əliyevdir ki, prezidentlər arasında onun özü və ailəsi haqqında belə biədəb küsə söhüşləri ilə mahnılar qoşulur. Rəhşətli bir şeydir. Hər halda üzlə bilərlər. Bir çox dedik, çox izihlədik, başa düşmədilər. Başa düşmədilər və xalqın da intiqamı, o Səməsi Oğun Hansınma bir payəməsə belə qullar intiqamı yaman olur. İndi İlham Əliyev onun ailəsinin, Çavuşevskinin və onun arvadı Annanın taliyə gözləyir. Bir demişdi bu barədə. Şəxsən mən 2013-cü ildə deyəsən, sizə təqdim edəmişəm. Verdiyim müsahibələrdə dəfələrini demişəm mən. Əgər vəziyyəti dəyişdirməsələr, özlərini dəyişdirməsələr, onları Qəddafinin, Səddamın taliyyə olar, ailələrinin də, məsələ, onların ailəsinin taliyyə gözləyir.